Амбари. Амбари малатханасындан бир башы сүнбейін мәтбәхінізе. Амбари малатханасындан yüzlük. Necə səhv etməlisən ki, bir düzü tapasan, İki yüzlün ən azından bir üzünü tapasan. Lapasan mühakimə varsa, qınaq topası, oduna ehtiyac duymaz, çox əsəb sobası. Sözlə girmir, qol basar, dolu günah torbası. Torbadasa beyin yoxdur, için çoxdan torbasıb. Onun ədə zorbasına uğran mövzunu zor basar, qoymaz quşlar bir də rep səmasını körlasın. Sualların çətinə salır, necə ki salır mampası, cəmaata sual verir, küçədə diqqəti yoxlasın. Dəqiqədə bir fikrə qanad verin, meydanda fırlasın və hər dəfə sözlərlə çəkim. Образом формасын, һәр шейне öz норması, ümumilikdə, öz bazisi, ümumilikdə. Birlikdə rəpdə yeni abzası, baza ilə birlikdə, dirilikdə dirilir. Xəyal təəssürat aynası elə bir nağılbaz nağılında səmimi sirlər paylaşır. Oğul uşağı rəpə çağırır, küpə çevirir mövzuları. Ya məna var içində, ya məna özündən yazılandı. Tənqid ədəbə sancan, bəyən edən mozalandı. Hazırlanır gördüyündən, bildiyindən, məzələnmə. Qaqaş çayı kimdi, istikülə əsir, bilmirəm nədir. Heyecan, sakitlik, ehtiyat, bəlkə təntənədir. Nə mənə dediklərim, dediyim fərqdən, kütləyə, dərddən. Petleye ip atanı çağırırım etmemeye Defnetme arzunu merkezden hücum yetmir onda Aslanov kimi cinahlardan hücuma keç sonda Döyüş ruhun koruyanda artır müqavimətin Mətin addımlar aparacaq, nə vaxt olacaq çətin Öz ümmətin, öz ənənən, öz adətin Adətən hər şey anında qanunun cavab vermə niyyətin Qanun istəmirsə, götür trekmi bas keçsin Bunu götürmürsə, yenisini deyim yaz keçsin Arada mövzudan Molla Nəsrəddin boylanır Xalq tərəfə bir göz atır, o tərəf bu tərəf aylanır Baxır, görür, deyir, bilir, məsələnir İzah edir, quruluş nizamıdır, sözü problem məzarıdır Otağımda ortalıqda şair məclisi qurulur Söz pərvazlanır, qafiyə quşu gözündən vurulur Məclis rep şərq fəlsəfəsinin işığına toplaşan Həqiqət kabusları, qaranlıq sirlərini paylaşır Arada içimdə emsi söz tələb edir, bağırır Güzgü önündə özüm-özümü değişməyə çağırır İki ruh bir cisimdə, ikisin bir yeri yığmazam Məndə sığar ikən can, mən bu cana sığmazam Bu anda fonda funk gedir və fakt budur Bu musiqi, ala bu da takt, nakt budur Güzgüdəki və özüm rap deyirik, bax budur Özgə deyil, 16-lıq deyişirik, vaxt durdu Bayaqdan dinləyirsiniz, hiss etdiniz mi bari? Bir neçə mövzunu qatdım, attım sizə sarı Sarı kartı almadım, rapi çıxartdım stadiona Onu saymayanlar da hörmət bəslədi ona Bu nədir? Belə şeyax əvvəldən yazılıb Sakit, mani olma, qururam freestyle paslı Kim yazılır? Mikrofona kim hazır? Məni yazın, dalğanı artıq tanıyırsınız, artıq şeyh nəyə lazım? Az rap mənsiz maraqsızdır, mənə iki qat maraqsızdır Az rapsiz, hələ tez rapsiz Və düzə bildiz, Leytnant İbrahimov yoxdur sırada Düzlə bildiz, qaydış susturacaq o kesi Kim deyir yüzlə bir düz Silsiləli rap tsunami, değişir rap sulu abi Çək sulu ala bir otur aşağı Söz küsulu almır, puskuda hədəfə ala bil Ala bilməsən, firmi dala bil Özün geçsən də sözün səndən sonra qala bilər Saxta mütəxəssislərin, saxta rap onluqları Xalis rap yüzlüklə üzlərin bağlayıram onların İlk gündən reyting listinin qaçmıram ardınca Əksinə o listlərin bir çox ismi davamda ardımca Albom üçün rap sənayinin şəraiti əlverişli Bu davam mı, ya dönüş mü? Demişdim, ipiş üçün vacib deyil ortalıqdakı vəziyyət Təlabat durum istənilən halda hədəfi mərkəzindən vurur İranın uranı artıq deyil təhlükəli Amma az rapdə radioaktivlik zonası hər gün yekəlir Yek kəlmə, enerjim tükənmir, dinləyici bekarmı? Narahat edən yarı dolu yarı Boş stəkan mı? Narahat edən Obama, Putin, yaxud Bəşər Əsəd Solçular, anarxistlər kimə aparırsan həsəd Vergini vətənə borç sayırsan Yoxsa qandal, nə səni maraqlandır Musiqi, elm, seks, skandal Harada xidmət etmisən, Murov, Qusar, Skada Yoxsa demə qoymuşsan, dayılı Lujniki, Moskvada Rus dillisən, Türk dillisən, yaxud İngilis dilli Yoxsa hərəsindən biraz öyrənirsən doğma dilini İctimai subyektsən, ya orta statistik sıravi Mühacirsən, siyasi qaçqınsan, ya Ferrari Ferrari sürəsə, Ferrari çöldən baxan Üstdən qalstuk taxan Sən yaxud açıq çöldə yaxan Bax, indidən deyirəm Mənə bunun yoxdur fərqi Yaxam öz əlimdə, qəribdir mövqeyim, ruhum şərqli Fərqli mövzularla dinləyiciləri edirəm bərabər Uranın fən dalğasında gələcək məndən xəbər Mikrofon açıq, Berlin efirində Bakıya salam Elə həmin həll olunmaz radioaktiv rap misalam Yadma salam, məndə varamı, varmı davamı Rap navigator, kaspiyatlan, ala hiss et havamı İndi Kreuzberg tərəflərdə ek buraların atmosferi Beyin sferinə yeni kainat verir Manat ölür, rap ölmür, hələ də üzdə saxlayır Yüzlük yüzdə yoxlayır, rap tərəzdə yüzdə saxlayır Bil, həri, yüzlük, həri, ambar, həri, sıfır bir altı Uranı filmi gözlə, qulaqda gözlə ol, yüzlük gəlir Həri, bəsdir, stop Bu yüzlüyü burada saxlayan, stop Yes